Gedək biraz hava alaq və sizin kommentlərinizə cavab verək. Hazırsınız? Başladıq. Tequila, va, va. Sizə gündəlik həyatımı göstərəcəm. Bundan velosipedləri ilə burada pilləkanın üstündə saxlayırıq. Balkona yerləşmirik. Hər dəfə bu liftə zülümlə soxuruq. Gəlbə iltihabı vəziyyətdə. Bu da şimdi zülümlə. Bakın mı? Ha? Bilən öpüyorum. O gün periskopta baxırdım. Bakıda kəftə sandım. Buradakı qara baxın siz. Buradakı qar yaya qədərlərim yiyəcəyiz. Video ərzində bəlkə də çox adamdan görüşdüm. Çünki çəkiliş zamanı batareykamız da qutardı. Yaxşı ki, yerimizin burada yaxınlarda mağazini var. Sağ olsun, bizə batareyka verdi. Yəni, belə çepezada olanda Faik qardaşımıza müraciət edin. Simiçkadır, nə bilim, batareykadır, nədir, nə lazımsa hər şeyi verəcək. Simiçkadır, özü də gətirir. Gedək yol üstü elə bir uşaqlarımıza da deyək. Gedək mərkəz tərəfə, görək Moskvada ara günlər həyat necə olur. Burada elə şey yoxdur ki, nə bilim, sən peşxotda keçmənin ştrafı yoxdur. Amma ona da baxmayaraq, hamı vaxtında yol keçir. Hamı düz hərəkət edir. Kartlarımız da belədir bizim. Bir dənə şey 50 rubla düşür. Özünüz sayın görün, nə təbii eləyir Azərbaycan pulundan. Hay? Yəni, ələskərlə mənim də elə. Gələrsiz sizə də alaram, istəyirsiniz kolleksiyada. Gəldik metro stansiyasının yanına. Yol keçəcəyik. Bəh, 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 Audi. Bu da ki Moskva. Ən böyük ölkənin paytaxtı, gəzməyə dəyər. Qazı, salam aleykum Azərbaycan. Salam aleykum Azərbaycan. Salam aleykum Azərbaycan Bakı. Gecə qalma. Gecə qalma. Gedək görək biz moğul nəfər iş deyir. Allah haqqı xəbəri yoxdur. Get, get. Mormi. Boy. Boy, hana bu? Harvasın. İşləyir mi? Mal qalma. Esprona bu nəslərinə salam deyir. Hamıya salam deyirəm, hər kəsə salamlar. Bu mənim bir moğuldu, ürək. Hani ki... Hayır, otur. Hayır, otur. Hayır, otur. Hayır, otur. Hayır, otur. Hayır, otur. Yok, bunlar Rus mu? Gel görək kontaktında nə baş verir. Baş verir bunu. Hə, bura gəlmişik əslində nəyə görə? Həm bibim oğlunun yanına, həm də ki sizin yazdığınız kommentləri burada... Alespro gözəl. Alespro, haa, deməli hər yerdə, yalnız zastavqada Alespronu qoyur. Bizi kim, bizə kim düzətmişdi onu, hansı qanamayın? Ürəksən qaqa, çox sağ ol, görsən yəni ki hər yerdə budur. Hashtag qoyun Alespro, mən də sizə like qoyum. Belə normalindir, yoxsa? Hə, səbrus sağ oldu. Bu da sizin yazdığınız kommentlərdir. Hamısını isti-isti printerdən çıxartmışıq və çalışacaq hər birinə ələskərlə cavab verək. İşimizi görək. Hə, onlar da çıxıyor. Da gitsin bu. Bizə kanalımız bu olacaq. Yavaş-yavaş mən çıxışlarım. Deyənə, bu da ki bizim Azərbaycan soqlarımız. Bildik də bildik. Hennessy ilə yan-bayan durubdur. Yəni ki, Amerika ilə aramız babaqdır. Kanala abunə olun. Like qoymalın. Like qoymağı unutmayın. Nə təcəsən sən həmkə? Hələlik. Hələlik. Hə, Montinə salam. Montin, Montin. Montin-də hər kəsə salam deyirəm. Montinin любой orada qalan hamıya salam deyirəm. Çünki hamı orada tanıyıram. Beyşor uşaqlarına da salam deyirəm.
döner de düzeldirik. Gəlin başlayaq yavaş yavaş komentlərinizə cavab verməyə. Birinci komment Cavid Prank yazıb. Bir məsləhətim. Məncə prank videoları çəkməyə başlasaz əla olar. Çalışarıq. Bizə çətindir. Ona görə ki biz Moskvada yaşayırıq. Amma bütün prankları biz Bakıda çəkməyə fikrimiz var və yaxud da Azərbaycanın başqa bölgələrində. Amma Moskvada heç cürə olmur. Çünki burada Rus əhalisidir. Və biz sırf sizin üçün çəkirik, sırf Azərbaycan milləti üçün. Qalatırda bəsli Şıxaq şəhərdə biraz gəzinti eləyək. Arbat küçəsindəyik. Şıxırdan hara gedək biz? Bir adım yaşayış evdir bu. Metroda təklikə icazə olmasa da, mən Cavidin kommentariyasını oxudum. Bura super yerdəsində, düzdür. Yeni Arbat, yeni il, yeni çəklişlər. Arxada Kreml idi, buranın ən tanınan, ən turist çox olan yeridir. Bu və oxşayan bir küçə var. Gəlin sizə oranı da görsədim, hələ orada da sizin kommentlərinizi oxuyacağım. Gəl, gəl, dondum mən. Gün o gün olsun, inşallah bu Əli Hüseynov yazdığı kimi 1 milyon 400 min abunəçimiz olsun və bizi bu ekranlarda görsəsin. AST Telmanın vaxtı ikən olan restorandır. İndi də bilmirəm, indi onundur yoxsa yox, kommentlərimizi oxuyaq. Elə təzdən Əli Hüseynovun kommentariyasını artıq tam oxuyum. İnşallah 1 milyon 400 minə qədər abunəçi olar. Sualım var, siz Azərbaycana Rusiyadan gəlmisiniz. Xeyr, mən və mənim böyük qardaşım Əl Əsgər, elə Əl Əkbər də eksperimentdə gördüyünüz oğlan. Burada doğulmuşuq, burada anadan olmuşuq. Pasportda, hə, pasportumuzda yaşlı pasport yəni öz pasportumuzu burada istifadə edirik. Gəl gedək, Əl Əsgər Elvinə salam deməliyik. Bəh-bəh-bəh. Burada kitablar satılır, rəssamlar işləyir. Komentlər, hə. Nuran Tağzadə, Cabir, işlətdiyin proqramlar, montajları kimidir, Cabir yoxsa Əl Əsgər? Montajları və bütün əziyyətləri mənim böyük qardaşım Əl Əsgər çəkir. Yəni ki, onun sayəsində demək olar hər şey. İşlətdiyimiz proqramlar Vegas Pro, Vegas Pro 12, Vegas Pro 12 proqramından işləyir mənim qardaşım. Qismət Zeynalov komenti, sual, neçə yaşım var, haralısan və nə vaxtsa döyülmüsən, suallarıma cavab versən sevinərəm. İndidən təşəkkür. Neçə yaşım var? Mənim 17 yaşım tamam oldu, yanvarın 9-u. Nə vaxt döyülmüşəm? Mən döyülən oğlanı soyuram. Sənə demirəm. Mən bu kamerə qaqam. Sırtlanmısan, nədə? Yəni, bir şey, bir problem zad oldu, tam neçə mən döymüşəm. Yəni, özünüzdə partnyor şirkət axtarmırsınız. Air şirkəti ilə işləyirik və SNG dövlətlərində ən yaxşı olan partnyor şirkətidir. Onunla müqaviləmiz var. TT Azərbaycan kommentariya yazıb. Prank videolar çəkün. Onda abunəniz 15 min yox, 150 min olar. Bir də Azərbaycanda irəliyə bilməyəsən. Qaqa, Rusça və ya Türkçə videolar çək. Alt yazı olsa bəsdir, yəqin ki başa düşdünüz. Alt yazı sözümü mən açığı deyim başa düşmədim. Amma inanırsınız bizə vacib deyil nə qədər adam... Yox, vacib dəsində nə qədər adam baxdı, amma bizə xoşdur ki öz millətimiz baxsın. Ruslar üçün, türklər üçün. Rusların öz video blogerləri var, türklərin öz video blogerləri var. Biz də ki öz millətimiz üçün çəkirik.
Сколько стоит? Ну... Рисовать? Да, портреты эти. Шарж? Да. Или портрет? И шарж, и портрет. Шарж 500 рублей, портрет от 1500. От 1500. А это... Шикарно. Что? Шарж 500 рублей стоит. Шарж... Черно-белый. Ага. Шарж 500 рублей чеклер. Sizin portretiniz ise 1500 рублдан başlayarak. Bizim daimi izleyicilerimizden biri sual yazıbdı Xanik Şah Hüseynov. Siz inşallah oranın neçinci illə qutarıb oxumağınızı gəlirsiniz Bakıya. Mənim oxumağım qaqa uzun çəkəcək. Yəni mən heç bilmirəm oxumağı qutarandan sonra gəlib Bakıda işləyəcəyim yoxsa Moskvada qalacağım. Xəbərim yoxdur, o suala dəqiq cavab verə bilmirəm. Əbülfəz Qəhrəmanov, sizi təbrik edirəm. Onun videoları, özür istəyirəm, zəng gəlir. Hə, qaqa. Aha, qaqa, Ələsgər, bizi işəyə çağırırlar. Restorana. Hə, gəlin gedək restorana, çəkilişimizi orada davam eləyək. Elə çay içə, yavaş-yavaş sizin suallarınıza cavab verim.